Medeniyet Nazirliği, İl ve Tehsil Nazirliği, Heydər Əliyev Mərkəzi təqdim edir. Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr edilən 1-ci Uşaq İncisənət Festivalı. Yaşın 6-dan 17-yədirsə, sənət həvəsi ilə yaşayırsansa, bizə qoşul. Arzularını reallaşdır, qalib ol, mükafat qazan. İnstrumental ifa, xalq çalğı alətləri, vokal, estrada, xanəndəlik, aşıq sənəti, xor, caz, rəqs, aktyorluq, bədii qiraət, hekayəçilik, dekorativ tətbiqi sənət, rəssamlıq, heykəltaraşlıq və rəqəmsal incisənət nominasiyaları üzrə istedadını göstər, özünü tanıt. Unutma, 30 mart son qeydiyyat tarixidir. uif.az saytına daxil ol və qeydiyyatdan keç. Əlaqə telefonu 147 qısa nömrəsi və 050-288-01-47. Azərbaycanımızın hər bir bölgəsindən müraciət edə bilərsən. Mədəniyyət səninlə tanınır.